mesajlarımıza, nə də zənglərimizə cavab var. Əslində bu özü də cavabdır. Bu o deməkdir ki, biz heyvanların müdafiəsi ilə məşğul olan beynəlxalq bir təşkilatıq, lakin məsələ Azərbaycan olanda heyvanlara belə fərq qoyuruq. Bir neçə gün öncə Bioloji Müxtəlifliyin Mərkəzi İctimai Birliyi azad edilmiş ərazilərdə minaya düşən heyvanlarla bağlı sözü gedən təşkilatlara məktub ünvanlayıb. Biz də öz növbəmizdə məsələyə reaksiyalarını öyrənmək üçün müraciət etdik. Lakin cavab bəllidir. Halbuki dünyanın istənilən yerində küçədə ac qalan pişiyə belə reaksiya verirlər. Doğrudur, verməlidirlər də. Çünki fəaliyyətləri bundan ibarətdir. Amma başqa ölkədəki ac pişiyə reaksiya verib, Azərbaycanda minaya düşən heyvanları görməzdən gəlmələri artıq başqa məqamlardan xəbər verir. Araşdırmamız zamanı öyrəndik ki, bəzi müraciətlərə cavab gəlib. Amma necə cavab? Çox hiyləgərcəsinə bizə belə deyək də, ümid verməyə çalışırlar. Sanki bizim yanımızda olmağını göstərirlər, amma əslində isə pərdə arxasında baxırlar ki, biraz da bunu bürokratik mi əngəllərlə və yaxud da başqa yollarla nə qədər məsələni uzadaq, biraz zaman keçəndən sonra düşünürlər ki, biz də artıq ruhdan düşərik, geri çəkilərik, əl çəkərik ki, daha mənası yoxdur. Amma bizdə elə bir yanaşma yoxdur. Saysız faktlar var və biz onları bir daha göstəririk. Minaya düşərək yaralanan ayılar, şikəst qalan bəbirlər, boynuna partlayıcı qurğu bağlanan itlər. Hələ bu yaxınlarda biz özümüz Qafandakı süni göldən Oxçuçaya tullantı sularının axıdılmasını çəkib göstərdik. Yəni sübut var, sıra səbəbkarların cavab verməsindədir. Əslində, ən effektiv yol isə dediyim kimi məhkəmə qaydasında onlardan təzminatın istənilməsi və yaxud da ən azı etiraf etmələr ki, bəli, biz ümumiyyətlə Azərbaycanın yox, dünyanın, Qafqazın təbiətinə də bu zərəri vurmuşuq və buna görə də məsuliyyətimizi dərk edirik. Məhz bunun üçün beynəlxalq təşkilatların Ermənistana təzyiqi vacibdir. Amma görünür, həmin təşkilatlar üçün Marseldə oturub dünyamız təhlükə ilə üz-üzədir deyə göz yaşı tökmək, o təhlükələri aradan qaldırmaq üçün səy göstərməkdən daha vacib ya da daha sərfəlidir. Fidan Şakirqızı, Orxan Qayıbov, Zaur Bayramov, Nuran Ələkbərli, ASTV Xəbər.